Aprelin 8-də səhər saatlarında Zaporojye vilayətinin Meltapol rayonunun Akimovka qəsəbəsində Rus hərbçilərinin işğal altında olan Kırımdan silah və yanacaq daşıdığı dəmir yolu partladılıb. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Partlayışın səsi Meltapol şəhərində eşidilib. Yerli sakinlərin sözlərinə görə işğalçılar təşvişə düşüb, körpünü mühasirəyə alaraq maşınları yoxlamağa, həmçinin ətrafdakı evlərdə axtarışlar aparmağa başlayıblar. Bununla yanaşı işğalçılar yerli əhaliyə körpünü özlərinin partlatdığını deyir.